fikirləpə burda deməli siz xərtənə də göstərdiniz. Yaxşısını Əfqanistanın lap aşağıda sarı rəngdə olan bələuçlar idi. Ola bələuçların böyük bir qismi ə, də ki, Paxtistanda yaşayır. Sol tərəfdə də ə, olan ə, tərəf İranıdır İran və İran hərssidir və biraz İran da bələuçlar yaşayır. Bələuçlar bu gün həm Əfqanistanda, həm İran'da, həm də Paxtistanda yaşayan bir etnik qrup adıllar ayrı bir etnik millətdilər. Onlar üç yerə parçalanıblar və onlar üç dövlətin ərazilində bölünüblər. Yuxarıda və, və onların böyük hissədə təbii ki Paxt Paxtistanda yaşayıb, Paxtistanın gözəldə. Ondan biraz yuxarı görülsünüş Puştunlardır. Puştunlar da ə, bugünkü Afğanistan nüfuzunu ə 38.4 milyonlu nüfuzun 12 milyonla yaxın quşdunlardan ibarətdir. Bu quşdunların da əsasən, yəni birləşilərlə bağlılığı yenə Pakistanla bağlıdır və bu günkü Taliban da quşdun mənş mənşəlidir. Talibanın hamısı bütün aparıcı qüvvələrin quşdun olması, ta ta Talibanın əsas qüvvələri quşdun olması da gerçəkdir və dünənə qədər olan Əşrafyənə hökuməti də quştunlardan ibarət bir hökumət idi. Əsası aparıcı güclər e, idi. Bir ara koalisiya vardı. Ayranı Türkmənlər, Xazar e, Türkləri, tacişlər, özbəklər və digər türk boyları da e, orada təmsil olunursalar bu məna da. Zaman-zaman ular quştunlar onları sıxışdırdılar. Eyni zamanda biz seyret resident olan marshal dostumu da şəhərdən azadlar və hakimiyyət strukturlarında yerləşməsinə imkan vermədilər. Və bu puşton ağırlıqlı Əfqanistanda bir etnik millətçilik, etnik şoqinizmin belə dəyərləmiş bir hakim idi bu günə qədər də. Yuxarı qapıqlarda görürsünüz ki, daha çox güclü dağ zirvələri olan hissədə Qazarət Türkləri yaşayır. Bu göy rəngdə olan bölgə tamamilə Qazarət Türklərinin caşadə bölgələrdir ki, o Afğanistanın ən yüksək zirvələrində olan zirvələrdir və orada e, hələ işğal baş vermir. E, Taliban hər yerə işgal edib bura girməyib. Sarəbədətə qon çevrələri işğalatsındadır və orada insanlar hələ də öz həyatlarını sürürlər. Və bu e, Xazarət kişlərinin yanında bir az yuxarı Qozeyə doğru köçmüş yaşayabilən şəxslər də ki, özbəklərdir ki, özbəklər hə. Əfğanistan nüfusu 8.9 milyonlu ə, tə, tə, təşkil edirlər. Azərbaycan türkləri hardasə 5 milyonla yaxın təşkil edirlər. Ə, sol tərəfdə görürsünüz qırmızı, həm də sağ tərəfdə qırmızı var. Bu Tacikistan sərhəddində. Onlar tadiklərdir. Taciklər də hardasə 4 ə, milyon yaxın da bir tacik nüfusu orada yaşayır. Türkmənistanla sərhər olan bölgədə görürsünüz ki ətcəminə görə yaşır. Türkmənlərin də nüfusu sayı 2 milyonun üstündədir. Ədici tərəfə gəldikcə Afğanistanla doğru bir orada zolaq var. Çin dövlətinə görürsünüz. O gedir Çində Doğu Türkistan adırlaşır. Həmin bölgədə Uyğurlar, Qırğızlar, Moğullar, Qışqoyunlu Moğullar yaşayıb və belələşən görürsüz ki bütün türk millətinin ayrı-ayrı qoyları və ya hətta ayrı-ayrı etnik soyundan olan etnik yığınmamasında, sanki bura bir türk dünyasının kiçik modelidir, gözə hissədə və üst-üstə də Nifxozun münasib milyonu ə, türk millətindən ibarət olmuş olur. Bu millətin növləri də Qazar türklərinə bir yerdə. Bu daxilində da əsas aparıcı ə, güc etnik yapıdır. Afganıstanda puştunlardan və etnik quşlardan ibarətdir. E təalicçilər 3-cü bu bölgədə 3-cü gəlirlər. Sonradan bərluçlular və digərləri artıq bu qurulmanın iştirakçısı olurlar. Ya bu gün də sizdə gözəl görürsünüz ki, hadisələri izlədiyinizdən də və puştunlar və bərluçlular daha çox başlanla İş yerində olduğuna görə o açılan nüfuzu ə, və ə, təsir imkanları Bəluçlar və Quştunlar üzərində çox güclü olduğuna görə ə, və digər tərəfdən də bu əhissə ilə 19 milyonla yaxın türk millətinin üzərində də xüsusilə Türkiyəyənin nüfuzu, türk Türkiyənin nüfuzu çox böyükdür. Türkiyə orada uzun müddət uzun illərdir çalışmalar var olub, ə, hərbi hazırlıq, əşğəli birliklərin formalaşmasında, iqtisadi cəhətdən olaraq inkişafmasında hər zaman yaxından iştirak edib. Türk millətinin ə, etnik gücünün formalaşmasında Türkiyə böyük rol oynuyur və Türkiyə ölkədə nüfuz sahibidir. Belə olduqda halda 16 milyonluq türk milləti, 12 ə tərləçlərlə bir yerdə 4 milyonə yaxın bir Pakistan gücü əhsi birlikdə 16 e, hardaça 30 milyonə yaxın bir nüfuzu bu ikisi e, təmsil edə bilirlər. Təsir imkanları e, bucə Pakistan və e, da Çin üzərinə düşür. O baxımdan da e, hələ Baydenlə görüşəndə e, Sayin Erdoğan Baydenə bildirmiş ki, ə sil oradan çıxsınız, ə havaların türk əskirlərində qalmasına və bölgədə ə, Türkiyə, Pakistan birliyinə, ikiliyinə ə, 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 sabitliyin yaranmasına imkan verilməsinə, dünya birliyinin buna qərar verməsini istəmişdir. Bu da təb təbii ki, təsadüf deyil. Gerçəkdən də Pakistanın ə populyar da olması, eee və Türkiyə ilə birlikdə sabitliyin qarantsı ola bilər. Eee səs varımı? Şakirət bəy. Var, var, var. Danışın bəy. Yəni bu stimpulara biz gördüyümüz halda, eee biz ə, bu gündə ərzaq ilə Türkmənistan istədi-istəmədi prosesin iştirakçısı olub, artıq Özbəkistan da istədi-istəmədi prosesin iştirakçısı olub. Özbekistan və Türkiyənin də prosesin iştirakçısı olduğuna nəzərə alsaq, ölkənin qərar verəcək gücü təbii ki, içtik qurulmada və Talibanla, eee, danışıqlarda daha çox tələb edəcək, tərəf olacaq, müzakirələrlə aparacaq. Eee, qüvvə mənim hesab edirəm ki, Türkmənistan, Özbekistan və vənizə təbii ki, Paxtistan öndədidir. Bütün hallarda həm ə, Taliban özərişiklidir, həm də bölgədə olan quşdullar üzərində. Həmin axinciyyətə gedənlər, hakimiyyətdən gələnlərində birbaşa Pakistan üstünlüyü təşkil eləyir və Azərbaycanla da Türkiyənin bir yerdə olması bizdə belə bir qənaət yaradır ki, Azərbaycan, Türkiyə, Pakistan, Özbəkistan və türkimiz, Türkmənistan ə, tərəf olaraq, birlik olaraq ə bu gün bölgənin qaran tor rolunu oynaya bilər. Eyni fikir, eyni ə, hədəf uğrunda Azərbaycanın siyasi qurulanmasında öz bir iradələrini ortaya qoya bilərlər ki, bu ə, Talibanla olan danışıqlarda ən uğuru son üç versin. Siz dediyiniz kimi müstəqil ə, Türkistan, ə, müstəqil puş, Puştan, Puştan Türkistan dəyər ki, belə də hansı bir səfər moda vəralı etnik yapılanmada olan dövlətlərin bu gün ortaya çıxması təbii ki çox çətin görünür və mən hesab edirəm ki belə bir vəziyyətdə olmaq işlərindən bir tərəfi uğursuzluğa gətirə bilər. Çünki artıq Taliban Paç Afğanistanın bütün bölgələrində hakim mövqeydədir. Psixoloji ə, və fiziki baxımdan hər yerdə öz ağağlıqı qoyub ə Talibanın ə, ağır vəlüç güc daxilində yoxdur və bu gün də belə bir ə, hər hansı etnik ayrımçılıq təbəssüsi yeni bir dağ, ə, müharibə ocağının yaranmasına səbəb olar və bu bölgənə sabitliyin təmin edilməsini eyni zamanda daha çox savaşın alovlanmasına gətirə bilər. Amma ən uyğun variant mən dediyim kimi ə, beşli dedilik Özbekistan, Türmənistan, Azərbaycan, Türkiyə və Pakistandan ibarət 5 lidli bir birlik qurulur. Bu birlik hərbi bir bloka çevrilir. Hərbi bloka çevrilən bu güc təbii ki, həm bölgənin garantor rolunu oynayırlar və bölgəni də böyük təhdidlərdən və Talibanın da terror niyyətli xarakterindən əşkəri çəkdirməyə məhəl qoyublar çünki Talibanın bu günə qədər olan xarakteri davam etsə, o bölgədə böyük fəlakətlər ola bilər. Mən hesab edirəm ki, beşli blok yaranarsa, ə, və Pakistan dialoqu beşli ə, tərəfin ittifaqdan təmsilçi olaraq Talibanla danışıqlar aparmaqla ə, Talibanı ə, böyük mənada ə, daha civil və eyni zamanda insan haqqlarına saygılı bir duruma gətirə bilərlər.